Susi tayinatlı qüvvələrin hərbi qulluqçusu polkovnik Tehran Mənsimov 44 günlük vətən müharibəsində keçdiyi döyüş yolundan danışıb. Tehran Mənsimov Azərbaycan qəzetinə müsahibəsində deyib ki, o müharibə zamanı Cəbrayıla gələrək müvəqqəti komanda məntəqəsində general-leytenant Kərim Vəliyevlə görüşüb qeyd etdim ki, təcrübəli hərbi döyüşçü, bizim dillə desək, səngər generalı olan Kərimvəliyevin bu istiqamətdəki hərbi əməliyyatlara peşəkarlıqla koordinasiya etməsi döyüşlərin uğurla gedişinə mühüm töhfə verirdi. Döyüşlərin gərgin mərhələlərinin keçdiyi Xocamənt rayonunun icra hakimiyyətinin başçısı, 1-ci Qarabağ müharibəsində könüllü özünü müdafiə dəstələrinin komandiri olmuş Eybas Hüseynovun da iştirak etdiyi görüşdə əməliyyat şəraitini, döyüş tapşırıqlarını dəqiqləşdirdik, geniş məsləhətləşmə keçdik dedik. Hərbi komandanlığın yeni qərarlarını söyləyən Kərim Vəliyev qarşıdakı strateji hədəflər barədə məxfi məlumatları diqqətimə çatdırdı. Kərim Vəliyev ali baş komandanın hazırlayıb təsdiq etdiyi Şuşa əməliyyatı barədə vacib məqamları dedi və ordu rəhbərliyinin tapşırıqları haqqında məlumat verdi. Mənə artıq hər şey məlum idi, deyə Tehran Mənsimov deyib. O əlavə edib ki, sonra Horadizə gedərək Naxçıvandan gələn 160 nəfərlik yeni heyəti qarşılayıb. Əmir gəldi ki, oktyobrun 21-də Füzuli nin Qarqabazar kəndi istiqamətinə hərəkət etməliyik. Növbəti döyüş tapşırığı orada veriləcək. Heyyət Qarqabazara irəliləyərkən artilleriya atəşinə məruz qaldıq. Pikap avtomobilə ailəşərək birbaşa qarşıdakı təpəyə sürdüm və Erməni artilleriyasının yerləşdiyi nöqtəni müəyyən etdim. Ərazinin koordinatını dəqiqləşdirərək məlumatı artilleriya qüvvələrimizə verdim. Dərhal artilleriyamız Ermənilərin atəş nöqtələrini məhv etdilər. Tehran Mənsimov bildirib ki, yüksəklikdən geri qaydanda isə Ermənilər onun hərəkətli olan avtomobilini atəşə tutublar. Bir qədər getdikdən sonra maşın piyada ləkinə minaya düşdü. Güclü partlayış oldu, maşın açdı, mən isə yaralandım, amma hərəkət edə bilirdim, deyə Tehran Mənsimov əlavə edib.